Hal-hazırda endirimdə olan, katalog dəyəri 41 manat olan duxumuzu mən 3 qəpiyə əldə eləmişəm. Necə? Videonu izlə və gör. Faberlic şirkətindən 30 manatlıq özümə nə lazım idisə vurdum. O video kanalımdadır, girib baxa bilərsiniz. Və onların əvəzində hal-hazırda katalog qiyməti 41 manat olan və endirimdədir 41 manata. Bu arada 55 manat neçə qəpikdir öz qiyməti və 41 manata endirimə düşür. Budur, mənə 3 qəpiyə hədiyyə olaraq gəldi. Və yenə deyirəm, o birisi videoda dediyim kimi bu bir reklam deyil və necə deyim, mən işləmirəm, yəni işim üçün reklam etmirəm, yəni işləmirəm. Sadəcə özümə lazım olan məhsulları 20% endirimlə Faberlic'in bəzi məhsulları var ki, çox xoşuma gəldiyinə görə vururam. Və istədim bunları da sizlərlə paylaşım. Kanalıma abunə olub like atmağı unutmayın. Və bu yaxında məni izləyən izləyicilərim üçün hədiyyə aksiyası keçirdəcəm.